Salam kanalımın izleyiciləri və kanalımın təsadüfi qonaqları. Xoş gördük hamınızı. Bugün sizə 2 həftə bundan əvvəl kompost necə hazırlanır deyə bir video paylaşmışdım. Onun sonucunu göstərmək istəyirəm. Gəlin birlikdə baxaq görək o kompostuma nə oldu. Baxın, mən onu telefonla bağlamışdım. Üzərini sarılmışdım. Onu kənara qoymuşam. İndi gəlin kompostun içinə baxaq. Görək nə var kompostun içində, necə olur. Görürsünüz. Baxın. Mən görürsünüz. Artıq çürümə baş verir. Baxın. Görürsünüz. Nə böcəklənmə var, nə qoxu var. Bildiyim ki, mən apartmanda yaşayıram, bina evində yaşayıram. Yəni burada qoxu olsa, məni qonşular şikayət edirlər ki, qoxu var. Bax, əlimlə indi, baxın. Görürsünüz, qoxusunu hiss edəsəniz, baxın. Görürsünüz, burada vişne, gilenar saplakları da var. Karadalı kabuğu var. Bak, karadalı. Sonra yumurta kabuğudur. Artık bunlar görürsüz yemiş kabuklarıdır. Soğan kabuklarıdır. Çürüme baş verir. Hətta bəziləri artıq çürüyüb bilinmir. Qarışdırım. Hansı ki aralarına qum çəkmişdim. Yadınızdadırsa. Şimdi çəkdim. Alın. Baxın. Görürsünüz. Yemiş. Tumlu olurdu. Artık çürüyor. Bunlar neyin kabuğu da artık bilinmez vəziyyətdə gəlib. Banan kabuğu da artık çürümə baş verir. Kızıl gül ləçəkləri var idi. Baxın, bu kızıl gül ləçəyi. Bax, həmin ləçəkdən güclə bilinir ki, o odur. Mən indi bunu göstərməkdə məqsədim odur ki, bəzən deyirlər ki, böcək basar ev, binanı, nə bilim, nəysə başqa şeylər ola bilər, deyə belə yazanlar olur, deyənlər olur. Böcək falan yoxdur. Baxın. Görürsünüz, quruyub. Quruyub, artıq yəni çürüyür daha doğrusu. Çürüyür, çürüyür, baxın, çürüyür. Yəni, haradasa bir aya tamamilə çürüyür, qarışır. Mən bunu göstərdim ki, baxın, bunun son vəziyyəti necədir. Hələ ki, son yox, daha doğrusu 2 həftədən sonra necə olur. Baxın, dənə də var burada, ərik dənəsi, qoz qabığı var. Yemiş qabığı var. Qızıl gül ləçəkləri ümumiyyətlə artıq yuxa çıxıb bilinmir haradadır, nədir. Baxın, çürüntüklər var. İndi ondan əvvəl mən hazırlamışdım. Bundan əvvəlki hazırladığımı göstərəcəm sizə. Baxın, bu da ondan əvvəl hazırladığım. Baxın, görürsünüz. Burada daha çox çürümə baş veribdir. Daha çox çürümə baş verib. İndi mən bunun da görürsünüz içərisində çürüyən nədirsə artıq bilinmir. Baxın, nədirsə artıq bilinmir. Burada
Hətta içində, baxın, burada cücərmə də baş verir. Qabıqlar var, cürbəcür görünür. Yəni, mən bəzilərini burada görürüm. Baxın, diblərə getdikcə. Bax, görürsünüz. Artıq burada yemiş mi olub, hansısa bitkinin toxumu olub cücərib. Bu qədər yəni. İndi mən bunu neyəcəm? Xurma dənəsi var, hələ çürüməyib. Baxın. Darçın qabığıdır. İndi mən yeni şam qozasıdır. Bu da hələ çürüməyib, amma çürüyür artıq. Yeni qabıqlar gətirmişəm. Baxın. Göstərim sizə bunu. Bunları mən qurutmuşam belə. Bunları qurutmuşam. İndi bunu onun bu torpağı bunları eyni bunu elədiyim kimi burada da tətbiq eləyəcəm. Onu göstərəcəm sizə. Baxın. Yəni bu bir göstəridir. Yəni görünür ki, burada nə baş verir. Bunu mən yalandan eləmirəm. Töktüm. Sonra qabıqları tökürəm. Bu da bir sezon, bu sezonda çalışıb bunu eləmək lazımdır ki, bitkilərinizi təbii gübrəli torpağa əkəsiz. İçində görün, heç bir böcək, möcək yoxdur. Heç bir böcək falan yoxdur. Böcək falan heç nə yoxdur. Yəni, bu gördüyünüz kimi, baxın, görürsünüz, simçika qabıqlarıdır, çürüyüb. Bundan artıq mən sizə nə göstərim? Sanki meşə torpağının iyisi gəlməyə başlayıb. Qoxusu meşə torpağının qoxusunu verir. Baxın, sonra bunu belə yaydım. Mən üzərinə biraz su tökürəm. Ondan sonra yenə də artıqları əlavə edirəm. Deyim ki, yəni qeyd edirəm ki, mən bunları belə bu cür edirəm. Heç bir qoxu da yoxdur. İnanın, qoxu olsa bu blokda hazırlayıram. Mən bunu blokdadır. Mənə qonşular xəbər eləyər. Komendata deyərlər ki, burada belə bir qoxu var. Gəlin bunu buradan götürün deyə. Hava istidir, ona görə çürümə prosesi tezləşir. Gördüyünüz kimi bunu boşaltdım. Aralarına da həmin qabıqları yığdım. Pomidor qabığıdır, yemiş qabığıdır. Evdə soyduğunuz biberdir, badımcandır qabıqları. Yığdım, üzərini basıram belə. Və üzərinə su tökürəm.
eləyim. Buna da tökməliyəm. Ki çürüsün. Amma yaş-yaş eləyəndə bunu, yəni hamısını yaş-yaş qarışdıranda onda böcəklənmə ola bilər. Amma qurutduqdan sonra olmur belə. İndi mən burada videonu saxlayıram. Çünki mən bunları belə torbaya keçirdəcəm, qoyacam burada günəşin ağzına. Orada qalsın. Arada həftədə bir dəfə gəlib qarışdıracam. Vəziyyətinə baxacam. Su lazımdırsa su tökəcəm. Qaybundan artıq mən nə göstərim? Yəni göstərirəm. Əvvəl hazırladığım o idi. Onu göstərdim sizə. Sonra əlavə birikdirdiyim səbzə artıqlarını yenə də qarışdırdım ona. Yeni də əmələ gəlsin. Bunu da gözünüzün qarşısında hazırlamışdım. Baxın, həmin yeşikdir. Hazırlamışdım. Bu da burada bu vəziyyətdədir. Artıq o vaxtdan bəri xeyli çürümə baş verib. Qeyd edeyim ki, bu gübrəni hazırlamaq səbir işidir. Səbirsiz olmur bu. Yəni, səbirlə gözləmək lazımdır. Arada gəlib qarışdırıb, su lazımdırsa su ara verirsən, salafana pükürsən, qoyursan bir kənarda günəş döyən yerə, yəni günəş vuran bir yer olmalıdır ki, çürümə baş versin. İnanmayanlara mən göstərim. Görsünlər ki, mən baxın, görürsünüz, mən hündür mərtəbədə, binada yaşayıram. Yəni, tam inanın ki, hündür mərtəbəli binada bura. Bugünlük bu qədər. İnşallah, sonraki vəziyyətlərini paylaşıb çəkərəm kompostumun, gübrənin son hallarında. Üzü irəlki zamanlarda çəkib sizə göstərəcəm. Sağ olun, sağlıqla qalın mənim izləyicilərim. Allaha əmanət olun. Yeni videolarda görüşmək diləyi ilə sizdən ayrılıram. Hələlik.